gecə şovsu. Tofiq Həsən Soyla. Gecəniz xeyir olsun, hörmətli dinləyicilər. Sizinlə mən Tofiq, hər birinizi salamlayıram və artıq anonsumuzdan bəlli olduq kimi bugün də studiyamızın qonağı var və studiyamızın qonağı müğənni Sevda Ələkbərzadədir. Bizimlə bizim söhbətlərimizə siz də qoşula bilərsiniz. Sevda xanıma əgər hər hansı bir sualınız olsa 493-2258 nömrəli telefon və 902 SMS nömrəsi ixtiyarınızda. Sevda xanım, salam, əleyküm, xoş gəlmisiniz. Salam, çox sağ olun, təşəkkür edirəm. Bütün dinləyicilərimizi də salamlayıram. Biz də sizi salamlayırıq və ilkin dindirməklə sizi daha yaxından tanımağa çalışacağıq. İlkin dindirmə. Hörmətli Sevda xanım, şəxsiyyət vəsiqənizə görə adınız və soyadınız? Ələkbərzadə Sevda. Məhəllədə sizi necə çağırırdılar? Və yaxud rəfiqələriniz? Seva. Seva. Hansı ildən siz? 77. 1977-də yəni. Bəli. 1877. Mən də ona görə təəccübləndim. Son zəngi hansı məktəbin həyətində eşitmisiniz? 8 nömrəli məktəbin. Diplomunuzda ixtisas qrafasında nə yazılıb? Azərbaycan musiqili teatr aktyoru. Bir də xanəndə. İki ixtisası sahibsiniz. Super. İndi hansı yeməkdən imtina etməzsiniz? İndi yib gəlmiş. Nə yib gəlmişsiniz, hə? Xaş? Yarpaq dolması. Xaş ümumiyyətlə sevmirəm, yeməmişəm. Prov edeyim bir dəfə, əla bir şeydir. Qəşək bir şeydir. İlk məhəbbətdə neçə yaşınız əliniz yanıb? Mən 5 yaşım var. Vay, vay, vay. 5 yaşında siz sevmişsiniz. Bəli. Kim idi o bəxtə bəsələ? Uşaq sevgisiydi. Maç eləmişsiniz onu? Yox. Amma maç eləmişdi. O sizə maç eləmişdi. Məktəbdə bitirirdim hələ maç. Yox, 5 yaşında siz məktəbi bitirirdiniz. Maç söhbətləri olmayıb. Yəni uşaq sevgisiydi. Də çox istirdim onu. Başa düşdüm. Dərslərdən qaçıb nə edirdiniz? Kinoya gedin. Duş qəbul edəndə hansı mahnını zümzüm eləyirsiniz özünüzə? Oy, çox mahnılar. Bir çox mahnılar. Məsələn, biksin deyin. Albomdakı bir çox mahnılarımı ilkin olaraq hələ duşda oxumuşam. Birinci, hə, belə deyə də özü üçün. Bəli, prezentasiyamı da eləmişim. Çox gözəl. Tamamda Seva xanım özü üçün bu mahnını oxuyur. Güzgəyə baxıb oxuyurdunuz yəni? Yoxsa? Yox, güzgəyə baxıb. Namazda da başınızı yuyaraq. Yox, güzgəyə uşaqlıqda baxıb oxuyurdum. Dizdaran təlimdə mikrofon yerinə. Çox gözəl bir variantdır o mikrofon əvəz eləmək üçün. Göy qurşağına hansı rəng əlavə etmək istərdiniz? Anlamadım. Göy qurşağına hansı rəng əlavə etmək istərdiniz? Heç birini. 1 milyon manata görə nəyə hazırsınız? Çətin. Niyə çətindir? 1 milyon manata görə nəyə hazırsınız? Təsəvvür, 1 milyon manat. 1 milyon. Bəli. Oxumağa. Oxumağa? Bəli. Sizcə oxumağınız buna dəyər? Ondan artıqdır. Təşəkkürlər. Gecə şovsu. Hörmətli dinləyicilər, ilkin dindirməklə biz Sevdə xanımı yaxından tanıdıq və hörmətli dinləyicilər, bir də xatırladım ki, suallarınız varsa Sevdə xanıma 493-2258-ə zəvvə bilərsiniz və 902 SMS nömrəsinə SMS yaza bilərsiniz. Və Sevdə xanım, sizə belə bir sualım olacaq. Mən hamımız demək olar ki, sizin ifanızda əksər musiqi janrlarına aid olan mahnılara qulaq asmışıq. Bəli. Caz oxumusuz, blues, soul, R&B, pop, folk muğam. Folk muğam. Pop musiqisi, bəli. Bir çox musiqi. Afrika. Hələ indi onlar bilmirəm. Avstraliya, Antarktida bunlar öz yerində. Amma mənə maraqlı bəs siz özünüzü daha çox hansı janrın peşəkar ifaçısı hesab edirsiniz? Mən ümumiyyətcə pop musiqisinə səhnəyə gəlmişəm. Əslində belə baxanda mən pop musiqisi ifaçısıyam. Amma bir çox musiqi janrı mənim üçün həmişə maraqlı olub. Caz musiqisini artıq 14 yaşımdan məşğul olmağa başlamışam. Muğam dərslərini 14 yaşımdan getməyə başlamışam. Məqsədiniz nə idi? Məsəl üçün, oraya gedəndə arzunuz nə idi? Öyrənmək. Bilirsiniz, ən əsası insanda potensialdır. Allah sənə hansı potensialı verirsən, o potensiala görə hərəkət edirsən də. Və bu xalq musiqiyə gördüm ki, bacarıq var. Ona görə onu özümdə daha çox inkişaf edirdim. Caz musiqisini. Və indi hal-hazırda ona baxmayaraq ki, pop musiqisi ilə gəldim səhnəyə, mən mix musiqini sevirəm, mix musiqini ifa edirəm. Mix deyəndə burada müxtəlif sintezlər nəzərdə tutula bilər. Müxtəlif musiqi janrların sintezi. Sintezi və hətta siz fikir vermişəm, bir neçə mahnılarınızı oxuyursunuz, ardınca onun mixləri, yəni remixləri daha doğrusu təqdim edirsiniz. Bu da bir üsulu. Amma... Ümumiyyətcə, mən özür istəyirəm, sözünüzü kəsirəm. 21-ci əsr ümumiyyətcə bu... Təkcə musiqidə yox. Əgər fikir vermişsiniz, dizaynda bir çox, görürsünüz ki, bir evi tam başqa-başqa bir neçə üslubda dizayn olunur. Klassika ilə müasirlik, avantqard, klasik, bunlar hamısı qatışıb.
eyni kuxnaya baxanda, əvvəllər tradisional yeməklər vardı da. İndi insan öz fantaziyasından asılı. Ümumiyyətlə 21-ci əsr bu artıq qarışıqlıq, miksdan ibarət olan bir əsrdir. İndi hər bir şey həm musiqidə, həm dizaynda, həm nə bilim, demək olar ki, hər bir şeydə bu qarışıqlıq var. Sevda xanım, bu dəbdədir deyənə siz belə edirsiniz, yoxsa? Yox, dəbdə yox, artıq necə deyim sizə, 21-ci əsrdə biz bu əsrdə yaşayırıq. Yəni bu inkişaf deməkdir sizcə? Bəli, bu inkişafdır, əlbəttə ki. Bu sintezlər inkişafın göstəricisi. Əlbəttə ki, əlbəttə ki. Sizi bəs indi müğənni kimi təqdim eləmək olar? Necə? İndi. İndi? Bəli. Yox. Belə bir üslub eşitməmişsiniz. İndi, misal üçün, indi pop, indi rock deyirlər. Yəni bu independent sözündən, ingilis dilindən. Yəni müstəqil, belə deyək də, o qədər də konkretləşməmiş bir ifa tərzinə malik olan bir müğənni. Yəni bir neçə janra üstünlüyü verən bir müğənni. Bir ifasında bir neçə janrın xüsusiyyətlərini cəmləyə bilən. Hə? Bilirsiniz, bir çox musiqiçilər bir neçə janrda ifa edirlər. Bu caz musiqiçilərinə. Bən hər bir caz musiqiçi yalnız tradisional cazı ifa edir. Miles Davis özü ilə fusion yaradan, fusion cazı yaradan Miles Davis olub. Və ondan sonra bu yarandı, bir çox caz musiqiçiləri bu sizdə ifa eləməyə başladı. Nə bilim, mənə elə gəlir ki, qarışıq, yəni belə çıxır ki, ya özü elə bilmir. bir çox janrlara müraciət edir. Yox. Sadəcə mən özüm də istəyərdim ki, bilirsiniz, bu da yaxşıdır ki, dəqiq deyə bilmirsiniz hansı bir janrdır bu. Deməli bu nəsə yeni bir şeydir ki, dəqiqliyi ilə bu nədir? Popdumu, cazdımı, rockdumu, etno cazdımı? Bu nədir? Bu insanlar çaş başlanmır. Bu yaxşıdır. Bu yaxşıdır. Deməli bu nəsə bir yeni bir musiqidir ki, İnsanlar bu sualı özünə verir ki, bu nə musiqidir? Bəs ad fikirləşmişsiniz bu musiqiyə? Mən deyirəm ki, bu mix musiqidir. Sadəcə mix. Bəli. Yəni bir neçə musiqilərin qarışığından ibarət olan musiqi. Amma əsası etnocaz. Etnocaz. Yəni siz bir sözlə bizim caz, yəni etnocaz yəni siz Azərbaycan cazının elementləri, yəni muğam elementlərini... Azərbaycan etnik musiqisinin cazla... Qarışığı. Cazla qarışığı. Maraqlı bir sintez. Ümumiyyətlə, mən sizin albomunuzda da bunun şahidi olmuşum. Şəbqi Canan albomunuzun, belə deyək də, bir neçə mahnılarında. Sevda xanım, 2009-cu ildə Oscar mükafatının nominantların adı açıqlandı. Və mən sizə deyim, hansı filmlər namizəddir. Misal üçün, Avatar, ilin ən yaxşı filmi üçün. Fırtınanın hakimi, Təhsil, Görünməyən tərəf, Rayon nömrə 9, Şərəfsiz əcdadlar, Güc və Ciddi Adam, Yuxarı və Səmaya istəyirəm filmləri mübarizə aparacaqlar. Hansınasa baxmışsınız mı bu filmləri? Avatar. Avatara baxmışsınız. Bəyənmişsiniz filmi? Fantastik janrındadır. Hı-hı. Daha çox... daha çox qrafika, montaj filan bu şeylər çox güclüdür. Bəyənmişsiniz? Yoxsa yəni fantastik janrda bu aydın məsələdir. Misal üçün, Pandora sizə ləzzət elədimi bir aura olaraq? Mən sizə bir söz deyim, mən daha çox Ya Lüblü Zımı Slavati filmi, Rusça deyim, Ya Lüblü Zımı Slavati filmi. Əvvəldə ki, baxırsan ki, çox gözəldir, insan baxır ki, ay Allah, bunu necə çəkiblər, bu böyük əziyyətdir, çox böyük əziyyətdir və doğrudan baxılır, Zaxvatova içibə. Amma mən özüm daha çox, yenə də deyirəm, Zımı Slavati filmi Lüblü. Və hürmətli nəyəcək hatırladım ki, bu, deyən kimi bu qədər film namizədliyə çıxalmayıb Sevda xanım. Yəni, bilirəm, bu bir rekorddur Oscar mükafatından. Məncə 5 filmlər olurdu, bu il deyəsən 10-dur. Bu ilmən deyəm də artıq 10-dur, onu keçib və bu bir rekorddur, həqiqətən rekorddur. O ki, qaldı ən yaxşı rejissor adına Quentin Tarantino, James Cameron, Lee Daniels, Jason Reitman və Catherine Bigelow namizədlər arasındadır və martın 7-sində hürmətli nəyəcilər bilinəcək. Mən sizə başqa bir tərəfdən sual verim. Yəni, bax, janrlardan danışmışkən, Avropa kinomantografiyasından Amerika kinomantografiyası arasındakı fərqləri hiss edə bilirsinizmi? Mən çox üzr istəyirəm. Fonda gedən musiqi çox bərkdir. Eləmi? Problem yoxdur. Mən ona görməklə gəl ki, bayaqdan qışqıra-qışqıra danışıram və fikrimi yayımlandırıram. Siz sadəcə orada, belə deyək də, qulaqçının səsini bir qədər azalın. Hürmət prodüsür, bizə kömək eləyin, sevə qalın. Mən bayaqdan sizə... Ona görə danışıram, fikrimi yayımlandırıram. Buyurun, buyurun. Musiqim. Sualı təkrar edeyim mi? Aha, elin. Ha, elin. Avropa kinomantografiyası ilə Amerika kinomantografiyası arasında fərqləri hiss edə bilirsiniz? Hiss edə bilirəm. Misal üçün, nələrdə hiss edirsən? Biraz mənə çətindir demək nədə? Mənə də gəlir ki, Avropa filmlərində daha çox
Не знаю. Realizm var belki. Realizm var. Yenə də baxır kimin filmidir. Məsələn, Fellini'nin filmləri bir çoxları üçün elə həmin Amerika kinematoqrafları üçün də çox böyük məktəbidir vaxtı ilə. Mən çox bəyənirəm Avropa filmlərini, amma Amerika filmləri daha çox müasirlik gətirdi. Amerikanizasiya, Amerika sayağı həyat tərzini gətirdi. Bəli, Amerika yaşam tərzi dəbə düşdü. Haradasa təbliğ eli, nəyəsə təbliğatını apardı elə bir sanki Amerika filmləri. Nə bil, mən daha çox Avropa filmlərini. Anladım, siz daha çox realizm beləliyədə filmlərin üstünü verirsiniz. O ki, qaldır mətinləyicilər bizim Sevda xanımın nə dərəcədə təsməhsəb rubrikasında çıxış edə biləcəyini, bunu az sonra biləcəyik. Biz də suala verəcəyik, Sevda xanım. Demək, cavabı hə olan suala yox demərsiniz. Yox olanı hə deməlisiniz. Görək bunu necə bacaracaqsınız. Görək, çalışın, hürmətli nəcəyə diqqətlə qulaqsın. Təsməhsəb rubrikası. Beləliklə, Vladimir Putin cüdo ilə məşğul olub? Yox. Homer Simpson Amerikanın prezidentidir? Hə. Jennifer Lopez Amerikada anadan olub? Hə. Niyamətin Musayev Bakirdir? Hə. Çox düşündünüz. Bruce Lee müğənnidir? Hə. Qız qalası Bakıdadır? Yox. Vagif Mustafazadə rokçu idi. Hə. Göygül mahnısı Fikrət Əmirovun bəstələdiyi mahnıdır. Yox. Sumqayıt... Mən bəstələmişəm. Sumqayıt Küləklər şəhəridir. Hə. Sevdər Əkbərzadə Rast qrupunun salisti olub. Yox, gəti. Təşəkkürlər. Sevda xanım demək olar ki, onun sualının ondan da onun da öhdəsinə gələ bildi. Alqış verirəm sizi. Yaxşı nəticədir. Dinamik göstəriciyə malik ola bildiniz. Belə, sizə sual var. Tofiq salam. Sevda xanımı salamlayıram. Sual deyirdi, sadəcə yazıblar ki, siz çox sevirik. Çox sağ olun. Bunu təşəkkür edirəm. 102 yazara göndərib. Sevda xanım, bu sintezlərdən biz sizinlə danışdıq geniş və bu axır vaxtlar sizin bir klipinizi gördük. Söhbət məşhur türk uzun incə bir yoldayım mahnısına. Bunu bizim qulağımız daha çox öyrəşib Tarkanın ifasını eşitmək və siz oxudunuz. Və hörmətli nəcər, xatırlamırsa gəlin səsləndirim qısaca olaraq, Tarkan bu mahnı belə ifa eləyirdi. İki kapı bir handa gidiyorum gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece. İki kapılı bir handa gidiyorum gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece. Bax belə, bu Tarkan ifasında olan bir versiyaydı, Sevda xanım. Hə. Və sizin oxuduğunuz versiyada isə belə səslənir. İki kapılı bir handa gidiyorum gündüz gecə, gündüz gecə, gündüz gecə, gündüz gecə. Buna məşhur türkü də demək olar. Türk musiqisinin ən məşhur belə deyək də xalq musiqilərindən biridir. Uzun incə bir yoldayım. Tarkan bu mahnını türklər kimi ifa edib özünə məxsus. Mən misal üçün özləri kimi ifa edib. Sevda xanım, amma sizin misal üçün improvizələrinizdə məsələn firmalar var idi müəyyən. Özünə məxsus boğazlar var idi. Yəni buna, məsələn, bəzən mən hiss edirəm ki, kimlərsə qulaq asanda deyirlər ki, bu niyə mahnını belə oxuyub? Sizin belə reaksiyanız necə olur? Yəni, niyə insanlar öyrəşir ki, tutaq ki, türk mahnısını məhz türk kim oxumalısan? Bəli. Azərbaycan mahnısını məhz Azərbaycan belə deyək də stilində oxumalısan və ora yeniliklər əlavə oluna bilməz. Niyə? Bilirsiniz, baxır, onu kim deyir? İndi onu adi insan deyəndə musiqidən o qədər də böyük anlayışı olmayan insan, belə də yaxşı zövqü olmayan insan, hər insan borcu deyil ki, yaxşı musiqi zövqü olsun, düzdür? Ümumiyyətcə, musiqini dinləməyə də bilər.
Yəni bunu mən çox normal qəbul edirəm də. Yəni amma bunu hansısa özünə musiqiçi deyən insanlar deyəndə bu məni təəccübləndirir. Axı mən necə oxumalı idim? Mən musiqiçiyəm. Özümə bir musiqiçi kimi hörmət edirəm. Mənim öz fikrim var, öz zövqüm var, mənim öz ifa tərzim var, mənim məktəbim var. Yəni mən onu götürüb mənim məqsədim nə idi? Tarkanı ya da Tarkan olmur, başqa bir ifaçını götürüb kopirovat eləyirəmsə, mən onu niyə oxuyuram ki? Oxuyub da gül kimi orijinal. Yəni hansı biz rəssama yaxınlaşıb deyə bilərik ki, məsəl üçün gül rəsmini çəkib də Van Gogh da Pustin Patsonikidə nərisəval. Kim oxşuyur o dəqiq patsonluq kimidir? Yox, o öz gördüyü kimi onu çəkib. Məsələn, vaxtilə Toğrul Nərmənbəyov, bizim məşhur rəssamımız, belə bir şəkil çəkmişdi, nar rəsmi. Bəli. Və narın dənələrini, məsələn, deyim ki, o qədər iri eləmişdi ki, ona baxan deyərdi ki, bəlkə də böyük bir günəşdir. Və Bəxtiyar Vahabzadə ona sual verir ki, niyə belə eləmişsən? Bəli. O da deyir ki, mən belə görürəm narı. Bəli. Mən narı belə görürəm. Bəli, bu normal. Amma indi bir şey var. Siz bəs oxuyarkən sizə qulaq asanların zövqünü və düşüncə qabiliyyətini nəzərə alırsınızmı və auditoriyanızı nəzərə alırsınızmı? Mən onu nəzərdə alsam, mən tam başqa bir musiqi ifa eləyərdim. Kütləyə yaxın bir musiqi ifa eləyərdim. Məsələn nə? Məsələn nə? Məsələn demək istəmirəm də. Heç bir musiqi adını çəkməyəcəm. Bunu biz hamımız bilirik ki, kütlə musiqisi nə deməkdir də. Həmən o kütlə musiqisini ifa eləyərdim. Kütlə musiqisi çoxdur. Rap deyə bilərik. Rap də özünə məxsus. Yox, janr kimi deməyəcəm də. Məs hansı mahnılardan söhbət gedir? Bəlkə ritmi deyəsiz? Bizdən söhbət indi pop, bilirsiniz, pop musiqisi deyə bilərəm də, düzdür. Amma pop musiqisi Azərbaycanda müxtəlifdir. Elə pop musiqisi, pop musiqisi deyirlər, ümumiyyətcə mən onu bir pop musiqisi kimi qəbul eləmirəm. Ya da o pop musiqisi 80-ci illərdə qalıb. Bu söhbət nədən gedir? Yəni bizə siz danışırsınız, bizə isə biraz qaranlıq qalır, Sevda xanım. Sizə qaranlıq qalmır. Yox, qaranlıq. Mən qalmıram, siz deyirsiniz 80-ci illərdə. Deyin bir nümunə, deyin bilək. Yox, mən nümunə, mən sizə deyim indi, mən niyə görə nümunə. Mən nümunə çəksəm, hansısa müğənninin repertuarına mahnının adını çəkməliyəm. Bu da mən belə hesab edirəm ki, bu da etik olmaz. Ki mən efir vasitəsilə bunu açıqlayım, deyim ki, ay cəmaat, bax bu mahnı 80-ci ildə mahnısıdır. Ya da bu mahnı ümumiyyətcə pop musiqisi deyil. Etik deyil, bilirsiniz, hansısa normalar var. Mən heç kimin xətrinə dəymək istəmirəm. Anladım. Sadəcə ümumi deyirəm mən. Ona görə indi konkretləşdirib hansısa janr adını çəkməyəcəm. Amma biz hamımız bilirik ki, Azərbaycanda kütlə musiqisi nə? Elə mahnılar var ki, onlar ümumiyyətcə efirdə səslənməyib. Amma artıq onlar hamının telefonunda, onlar sevimli mahnılardır və kütlə o mahnıları sevir. Yox, mən ifa elədiyim mahnı ilk növbədə öz ürəyim istədiyi mahnılardır, öz zövqümə görə o və musiqiçinin ilk musiqiçi kütləni öz dalıca aparmalıdır. Kütlənin dalıca yox, getməməlidir. Əlbəttə ki, kütlə musiqiçi deyil axı, musiqiçi mənəm. Ona görə mən elə mahnılar ifa eləməliyəm ki, kütlə mənim dalımca gəlsin. Yəni siz zövqü formalaşdırmalısınız. Rusca deyim, bəli. Muzikanta dajna vaspitvit publiku. Xalqı tərbiyələndirmək lazımdır musiqi nöqtəyi nəzərdən. Salam, necəsiz? Yazıblar. Təşəkkür edirəm. Tovik bəy, qonağı salamlayıram. Çətin tapdığınız, asan itirdiyiniz və onu da bilmədiyiniz biri olub mu həyatınızda? Bunu Narın yazıb sizdən soruşur. Çətin tapdığınız, onu da bilmədiyiniz, hə, Sevda xanım? Çətindir demək. Narın, yəqin ki, nə vaxt gələr bilərsiniz bunu tam dəqiq. Salam, Sevda xanımdan soruşmaq istərdim. Azərbaycanın hansı rayonunda istirahət etməyi xoşlayır? TT 099 bunu soruşur. İsmailda. Baskalda. İsmailda Baskalda. Salam Tovik bəy, Sevda xanım. Tovik, Sevdanın səsini nəinki 1 milyonla heç nə ilə ölçülmə sərif deyil. Həqiqətən də Sevda Ələkbərzadənin mən fanatıyam. Bunu yazıb göndərib Rəşad 902 sənə nömrəsinə. Təşəkkürlər. O ki, qaldı bizim növbəti rubrikamıza bu adına layiq görmək dinləyicilər. Sevda xanım, bizim ənənəvi rubrikamız ondan ibarətdir ki, siz adınıza layiq olmalısınız. Mənim verəcəyim bir dəqiqə ərzində adi suallara adınızın baş hərfi ilə cavab verməlisiniz. Başa düşmədim. Bax, sizə suallar verəcəm, adi suallarda. Siz isə bütün suallara cavabı adınızın baş hərfi ilə cavab verməlisiniz. Yani. Bəli, tamam, elə doğrudur. S hərfi ilə. Görək bunun ötəsinə Sevda xanım gələ biləcəyimi? Adına layiq rubrikası. Sevda xanım, necəsiniz? Siyaxşıyam. Siz dedim. Siyaxşı, valla birinci dəfədə belə bir kəlmə işləyirəm. Yaxşı başqasıyla deməlisiniz. Hər bir sözünün qabağını əsərim. Yox, da ona nə olur ki, başa laxma edirsiniz. Yox, Sevda xanım. Necəyəm? Necəsiz?
Necəsiz? Necəsiz? Sağ salamatam. Sağ salamatam. Maraqlı versiyadır. Haradan gəlirsiniz? Haradan gəlirəm. Surax xanımdan. Aa, yalandan da demək olar. Deyin, deyin, deyin. Oyun oynayırıq. Neynirdiniz orada? Neynirdim orada? Neynirdim orada? Sı, Seva xanım. Soyuq su içirdim. Soyuq su içirdim, maraqlı versiyadır. İsti su ömrünüzdə içməmisiniz? Ha? İsti su ömrünüzdə içməmisiniz? Mən eləmiş isti içirəm. Bu oyunda siz sadəcə məğlub oldunuz, amma buna baxmayaq, mən sizə alqışlar səsləndirmək istəyirəm ki, sizə bir stimul olsun. Valla, mən başa düşmədim. Niyə başa düşmədim? Çox qəşəyə başa düşdünüz. Siz sadəcə olaraq bizi yoldan çıxardıb ağlatmaq üçün bunu deyirsiniz. Yox, Seyba xanım. O ki qaldı, hörmətli dinləyicilər, o ki qaldı bizə. Sevda xanım, mən dünənləri televiziyalarımızın birində Eurovision müsabiqəsinin yarım final mərhələsini bacardığım qədər izləməyə çalışırım. Çünki bu vaxt mənim də qonağım var, Tanlar Məhmədxanovla söhbət edirdik. Və artıq yarım finalçılar bizim, belə deyək, yarım finalçılar, bazı finalçılar məlum oldu. Söhbət gedir 3 namizəddən. Mən indi onların adını sizə də açıqlayaram. Söhbət Məryəm Şabanova, Səfura Əlizadə və Milk & Kisses qrupundan gedir ki, ölkəni tanımaq üçün onlar yarışacaq. Tanıyırsınız onları? Bəli, baxmışam dünən. Bəyəndiyiniz ifa olub? Bəli. Hansını bəyəndiniz? Üçlükdən deyim. Beşlikdə nə deyə bilərsiniz biriniz üçün? Məryəmin ifasını çox bəyəndim. Sonra o iki qız adları yadımdan çıxdı. Milk & Kisses. Aha, olar. Bir də Ulan. Ülviyə. Ülviyə keçə bilmədi növbəti mərhələyə. Məryəm, Səfura və Milk & Kisses qrupu keçdi. Keçən Ermənistana səs verənlər arasında belə bir əsaslandırma var ki, Azərbaycanda bir neçə şəxs Ermənistana səs vermişdi. Onlar deyirdilər ki, biz ona görə Ermənistana səs verdi ki, erməni mahnısı daha çox Azərbaycan mahnısına oxşuyurdu. Nəinki bizim mahnı Azərbaycan mahnısına oxşuyur. Ümumiyyətlə, vacibdirmi ki, mahnında mütləq milli elementlər olsun? Yəqin vacibdir də. O müsabiqə, ümumiyyətlə, bu mahnı müsabiqəsidir. Bu ifaçı müsabiqəsidir, ifa müsabiqəsidir, bu mahnı müsabiqəsidir. Adi bir ifaçı da ola bilər. Əsas olan bura musiqidir və ona görə daha ən əsası odur ki, yaxşı bəstəkar və aranjmançı axtaraq ora göndərmək, yəni ora mahnı yazmaq üçün. Siz məsələn ifanı... Bura bilirsiniz, mən üzr istəyirəm. Elə bil ki, sanki necə ki sportda olur, idmanda olur, ölkələr öz arasında sanki müsabiqə aparır da. Elə bil ki, heç musiqi müsabiqəsi də deyil. Yəni siyasi müsabiqə. Da, siyasi müsabiqədir və ona görə hər ölkə orada ifa eləyəndə o əsas edən o ölkələr ki, hansı ki təzə ifa eləyirlər orada da, yenidirlər. Onlar mütləq öz xalqının hansısa xalq musiqi elementləri ora mütləq əlavə eləyirlər. Bu da olmalıdır, mən belə fikirləşim. Məsələn, dünən səslənən ifaların hər hansı birində gördünüz belə bir şey? Gördüm, amma zəif idi sözünün açığı. İfada ümumiyyətcə heç yoxudur, heç bir ifada yoxudur, amma aranjmanda var idi, o da mütləq zurna olmalıydı nağaralarla və biraz, rusça deyim, var səm daşıq bir logika. Bir şey də gələk, məntiq olalım, məntiqi bağlıq olmalı. Bax, görürsünüz, burada pop musiqidən danışırıq, müasir musiqidən, amma burada da sintiz var artıq. Görürsünüz, çünki müasir musiqini sən xalq musiqi elementləri ilə sintiz edirsən ki, sən Avrovision müsabiqəsində çıxış edirsən. Təkcə biz eləmirik bunu, bütün dünya bunu eləyir. Ümumiyyətcə, bu mövzunun özü də artıq heç... Niyə absurdaysa və fəsə ümumiyyətə. Yəni, bu yoxdur. Bizdə nədənsə bunu çox belə... Bilmirəm, biraz qabarlar. Məsələn, mən sizə deyim ki, Beethoven, səhv etmirəmsə, məşhur bir kompozisiyası, Avropa himni, səhv etmirəmsə. O da radist, sevgi o da. Bəli, o klasik versiyada olan bir kompozisiyadır. Onu Avropada bir neçə versiyada ifa edə bilər. 300 versiya. 300 versiya və heç kim demir ki, misal üçün, siz nə danışırsınız? Beethovenin musiqimizin, bəli siz donuqsunuz, Azərbaycan balaban musiqisi də olan elementləri ilə, milli elementləri ilə maraqlanım. Amma ən yadda qalan ifalarınızdan biri, Seva xanım, ümumiyyətlə, bunu bəyənə bilər. Söhbət bizim Cənub zonamızın ən məşhur mahnılarından biri Lolo-dan gedir. Onun bağlı sintezindən. Gəlin qısa da olsa biraz ona qulaq asaq. Oh, yeah. Oh, oh, oh.
Hörmətli dinləyicilər, bu mahnı həqiqətən də Azərbaycan musiqisində çox belə maraqlı mahnılardan biridir. Sizin bu nənələrin ifası, buna əlavə ritmlərin dəyişməsi, Natiq ritm qrupunun belə deyək də ifası və Sevda xanımın, Sevda Rəkbərzadənin ifası. Sevda xanım, minnətdaram bu ifaya görə. Bu ideya kimin idi? Bu məhz bu tipdə sintez etmək. Bəli. Mənim ideyam idi. Maraqlısıdır ki, bu mahnını dinləyəndə hələ orijinal versiyasında qoca nənələrin səsini eşidəndə hardasa bax o Afrika plemiyaları görsədəndə o səslər o səsləri xatırladırdılar mənə. Həm də Afrikada 6-8 ritmi var da. Öyləmi? Var, var. Yəqin bizdən götürüblər yəqin. Hindlərin, Afrikanların sadəcə başqa biraz azvıçqı druqa və çalğı fərqlənir. Məndə belə ideya yarandı ki, həmən bu mahnını belə bir versiyada buna yumorla yanaşmaq lazımdır. Yəni, ay, belə bir... Əslində, mən də buna yumorla yanaşmışam bu mahnını eləyəndə. Sadəcə bu mahnını belə eşitmək. Amma bu versiyadan sonra, məsələ deyim, mən o neçə dənə konsertlərim olub, artıq Lolo'nu, məsələ deyim ki, ardası bir 100 yeni versiyası var. Canlı konsertlərdə mən onu tam yeni versiyada ifa edirəm. Bu yaxınlarda da tam yeni versiyada ifa elədim. Çok canlı güzel. Başqa versiyada ifa elədim. Hiss olunur ki, siz həqiqətən də məqsəd yönlüsünüz sənəddə Sevda xanım və hətta ambisiyalısınız. Razılaşma olar. Həlbəttə. Siz nə dərəcədə ambisiyalısınız? Bunu biz qısa bir psixoloji testlə müəyyənləşdirəcəyik. Şəhət bilirsiniz, şübə yaxasın, bitsin, yet vəbşi. Yox. Bunu sadəcə siz yox, obyektiv kompüter qiymətləndirəcək Sevda xanım. Mən sizə suala verəcəm onu sual. Ona hə ya yox sual cavabını verməklə müəyyənləşdirəcəyik. Darıxmayın. Siz daha da məşhur olmaq üçün yaşayırsınız? Hə ya yox? Vəproz İbrahimə pastəlir. Mən daha da məşhur olmaq istəyirəm, amma ona görə yaşamıram axı mən. Nilagiçnıcı. Psixoloqlara mən çatdırıram onu, mütləq. Yox, mən ona görə yaşamıram axı. Amma daha məşhur olmaq istəyirəm. İstəyirsiniz. İstəyirəm. Bəs varlı olmaq necə istəyirsiniz? İstəyirəm. Böyük və bahalı avtomobil arzulayırsınız? Arzulamaq demək olmaz, yox. Bəs nə demək olar? Yəni, mən oturub arzulamıram. Olsa yaxşı olar. Amma deyim ki, onun arzusundayım, yox. Bəs arzuladığınız avtomobilin markasını necə dəqiq bilirsiniz? Yox. Şəhərdən uzaq, böyük bir evdə yaşamaq istəyərdiniz? Aha, bəli. Qulluqçunuzun olmasını istəyərdiniz? Nə? Qulluqçunuzun olmasını istəyərdiniz? Qulluqçunuz olsun evdə. Və? Hər hansı oyun oynayan zaman qalib gəlməyə çalışırsınız? Yox. Yox? Niyə belə həvəssiz? Bəs biznes qurmaq üçün dostunuzdan borc pul alarsınız? Bilmirəm. Yəni yox, yoxsa hə? Bilmirəm axı. Situasiya uyğun qərar verirsiniz. Böyük perspektivlər olsa, xaricə gedərsinizmi? Bəli. Necə fikirləşirsiniz? Varlı insanlar kasıblardan daha maraqlıdır? Yox. Bu qədər, hörmətli dinləyicilər. Biz az sonra biləcəyik kompüterin cavabını. Sevda xanım, narahat olmayın. Kompüter obyektiv sizə qiymət verəcək. Budur, artıq hazırda cavab. Kompüter dediniz, yadıma bir sinə düşdü. Nə düşdüm? Bir dəfə getmişdim yeni bir karaoke klubunun açılışına. Bir neçə illər bundan qabaq. Bakıda? Bəli, Bakıda. Və orada bir çox müğayyənli qonaqlarımız da vardı. Və orada oxuyurduq karaoke ilə. Sən demə karaoke ilə oxuyanda, onda mən onu bilmirdim. Əsas odur ki, sənin sözlərini o ekranda yazılan moment düz gəlsin sənin sözlərin. Mən də orada özümdən coşum qarışmışam. Oxuyuram, improvizasiya edirəm. Axırda kompüter. Bütün zal alqışlayır ki, ayda super iyi kompüterdə yazıldı ki. Bu хорошо поете, но belə də, yəni могли бы петь лучше. То есть невеликолепно. И sonra mən orada insanları sevdim. Kompüter səhv saldı, xətrimizə dəyməsin. Sevda xanım orada öz dəl qatıb, hətta karaoke-də də improvizələrlə, belə deyək də, improvizələrini göstərməyə çalışır. Bu da bəlkə də ambisiyalarınızdan xəbər verir. Misal üçün, kompüter isə belə cavab verir sizə ki, sizə ambisiyalı adam demək olar, lakin siz incəsənətə meyilli insansınız və sizə köməkçi lazımdır. Bu məqamları nəzərə alın, kompromisə getməyi öyrənin. Görün, necə tutdu kompüter ki, Sevda xanım incəsənətə meyilli bir insandır Sevda xanım. Sevda xanım, dünən Aleksandr Rıbak da gəlmişdi Bakıda. Xoşunuz gəlir ondan? Yəni, musiqiçi kimi. Belə insan kimi də ola bilər. Bilirsiniz necə... Yəni, mən onu güclü ifaçı hesab eləmirəm.
sözün düzünü deyirəm də. Yəni çox orta bir ifaçıdır. Amma onun mahnısı Fiyatılı bəyənmisiniz? Mən bəyəndim də. Yəni doğrudan da hamının ürəyinə yatdı olmaq. Bəyəndim bilirsiniz necə bir ciddi əsər kimi yox. Sadəcə belə əsərlər olur ki, dinləyirsən, ürəyini açır, sən mahnına qulaq asıb rəqs eləmək istəyirsən, pozitiv enerji o tipə yayılsa at etmə. Hə. Və bu pozitiv enerjini gəlin bir də yaşayaq. Bir dən bir belə deyə də bəndiməsin üçün səsləndirəm hörmətli dinləyicilər. Fatal Alexander Rybak. Every day we started fighting. Every night we fell in love. No one else could make me sadder. But no one else could lift me high above. Bəli, hörmətli dinləyicilər, pozitiv Sevda xanım dediyinə əsaslanaraq pozitiv emosiyalar bəxş edən bir ifa idi Aleksandr Rybak. Qalib gəldi və mahnı ilə Slavyan belə deyək də motivləri də hiss olunurdu. Sevda xanım, oxuya bilərsiniz bu mahnını? Oxuya bilərəm. Doğrudan? Sözlərini bilirsiniz? A, indi? Yox, sözlərini bilmirəm. Bilmirsiniz? Nə olsun, Elariz də sözlərini bilmir, amma qəşəng oxuyur ki. Eşitmisiniz? Yox. Eşitməmisiniz? Qoyarım eşidərsiniz, qulaq asın. Elariz Məmmədoğlu, hörmətli dinləyicilər. Fatal mahnısı ilə artıq toylara getməyə başlayır. Məhz bu mahnıya görə, hətta Aleksandr Baskov da deyilənə görə bu mahnını eşidəndə onun ifasında böyük təəccüb hissi ilə onu təbrik etmişdi. Bu Elarizin dedikləridir təbii ki. İnanmaq olar buna. Nə bilərəm? Mən bu barədə heç nə danışmaq istəmirəm. Mən nə deyim? Necə oxuyum? Mən nə deyə bilərəm? Ürək istəyib oxuyub. Mən ekspert. Xətinə dəymək istəmirəm. Mən ekspert deyiləm ki, durub burada nə istəyirəm. Elarizin xətinə dəymək istəmişsiniz. Mən ümumiyyətlə heç kimin xətinə dəymək. Çox sağ olun. Bir dənəsiz. Sevda xanım. Sevda xanım, məşhur Forbes jurnalı ən gözəl şəhərlərin reytinqini açıqlayır. Demək, birinci yerdə Parisdir. Paris daha doğrusu. İkinci yerdə Vancouver, üçüncü yerdə Sydney'dir. Sizcə Bakı neçənci yerdədir? Mən bilmirəm. Bilmirsiniz? Heç mən də bilmirəm. Çünki nə qədər axtardım, orada heç nə tapa bilmədim. Bakı ümumiyyətlə yox idi. Yox, yox idi. Bakını mən çox axtardım. Bütün ştriklərinə kimi getdim ki, görüm Bakı orada mən varmı? Mən eşitməmişəm ki, Bakı ən çox gözəl şəhərlər sırasında daxil olsun. Heç olmasa dedim ki, hər hansı bir pillədə ola da. Gördüm ki, heç ümumiyyətlə hər hansı pillədə deyil, amma heç olmasa gəlib maraqlanıb var, bilmirəm bunu haqqında. Amma perspektiv var da, ola bilər ki. Perspektiv ola bilər. Görək, bu bizim özümüzdən asılıdır. Dördüncü yerdə isə məşhur İtaliya şəhəri Florensiyadır. Mən orada 2 ay yaşamışam. Villa Baggio şəhəri gözəldir, yoxsa Florensiya? Olmam, mən Florensiya olmuşam, o bir şəhərdə olmamışam. Bəs Villa Baggio? Orada da olmamısınız? Xeyr. Ola da bilməzsiniz, çünki o şəhərlər yoxdur. Sevda xanım, Florensiya... Nə yaxşı yalanlar demədim. Ey, gözəl şəhərdir. Deyabır olar. Digər qonalarımıza fərqli olaraq siz özünüzü yandırmadınız. Florensiya doğrudan gözəldir, yoxsa... Çox gözəldir. Venesiya gözəldir, yoxsa oran? Yox, yox, Florensiya. Venesiya o qədər də gözəl deyil. 3 gün maksimum darıxarsınız orada. Amma Florensiya nağıla bənzəyir. Amma yenə də biraz qorut pensioner deyirlər. Bəlkə cavanlar biraz darıxar orada. Amma çox gözəl dəqiqətən. Deyirlər, onun italyan insanları, italyanlar daha çox bizimkilərə bənzəyir. Çox temperamentli və sifətdən də xaricə bənzəyir. Doğrudur mu? Doğrudur.
Doğrudur. Bəs sizin, Sevda xanım, senzoraya münasibətiniz necədir? Baxır kim tərəfdən? Baxır kim tərəfdən? Məsələn, biz tərəfdən edilə biləcək bir senzoraya sizin münasibətinizi bilmək istərdik. Eyni şəkildə gecə şousunda senzura olmasaydı rubrikası. Hörmətli Sevda Ələkbərzadə, yaxın dəqiqə ərzində siz bir cənabın ifasında bir əhvalatı işləyəcəksiniz. Əhvalat zamanı bir səs səslənəcək. Bu səsin altında hansı söz yatır? Bunu siz tapmalısınız. Diqqətlə qulaqsaq. Salam, mən uzun müddət xaricdə yaşamışam. Bakıya qaydandan sonra isə valideynləri məni rayonda yaşayan qohumumuzla evləndirdilər. Qız pis deyildi. Ağıllıydı, amma dünya görüşümüz tamamilə fərqli idi. Mən ilk dəfə onun a**layanda öylə bir şokda idi. Mənə qəribə və hətta irgənən kimi baxdı və dedi ki, onların kəndində arvadının a**layan kişiləri daşqalaq edirlər. Belə məlumat məni çox sarsıtdı. Axı, başqa ölkələrdə ərin öz arvadının a**layana pis baxmırlar və hətta rəğbət bəsləyirlər. Buna lap kişilərin qadının qabağında diş çökmək kimi qəbul edirdilər. Nəysə, amma buna baxmayaraq, mən indi də arvadım istəyəndə onun ağlamaqdan həz alıram. Sevda xanım, fikirə getmişsiniz. Düşmədim, nə? Onu sığallamaqdan həz alıram, başa düşmədim. Versiyanı sığallamaqdır, yəni? Axırda elə gəldi mənə, bilmədim. Çətindir sizin üçün, bir də səsləndirə bilərəm. Əvvəlini heç başa düşmədim. Buyurun, buyurun, bir də diqqətlə qulaq asın. Salam, mən uzun müddət xaricdə yaşamışam. Bakıya qaydandan sonra isə valideynləri məni rayonda yaşayan qohumumuzla evləndirdilər. Qız pis deyildi, ağıllıydı, amma dünya görüşümüz tamamilə fərqli idi. Mən ilk dəfə onun a**layanda öylə bir şokda idi. Mənə qəribə və hətta irgənən kimi baxdı və dedi ki, onların kəndində arvadının a**layan kişiləri daşqalaq edirlər. Belə məlumat məni çox sarsıtdı. Axı, başqa ölkələrdə ərin öz arvadının a**layana pis baxmırlar və hətta rəğbət bəsləyirlər. Buna lap kişilərin qadının qabağında diş çökmək kimi qəbul edirdilər. Nəysə, amma buna baxmayaraq, mən indi də arvadım istəyəndə onun ağlamaqdan həz alıram. Buyurun Sevda xanım. Onu nə bilim, nə dan, axırı dan idi də həz alıram. Dan, axırı nə ola bilər, sığallamaqdan. O qədər şey ola bilər ki, atlanmaqdan, tullanmaqdan, yapışmaqdan. Tullanmaqdan. Nə bilim, çox şey ola bilər. Dan şəkilçidir. Siz sadəcə o sözü deyin. Mən belə gəldik. Most yaxşı, bəy sənizlə sığallamaq. Siz orada sığallamaq ola bilər. Yəni, kənd yerində kişi qadını sığallayırsa, buna pis baxırlar. Başa düşmürəm, sığallamır ki. Yox, deyir axı, pis baxır axı. Həqiq sığallayır da, bilmirəm, mən başqa versiyam. Yaxşı, sevə xalım. Valla bilmirəm, nə bilim. Bildim. Gəlin sizin üçün orijinal versiyanı səsləndirəm. Salam, mən uzun müddət xaricdə yaşamışam. Bakıya qaydandan sonra isə valideynləri məni rayonda yaşayan qohumumuzla evləndirdilər. Qız pis deyildi. Ağıllıydı, amma dünya görüşümüz tamamilə fərqli idi. Mən ilk dəfə onun ayaqqabısının bağını bağlayanda öylə bir şokda idi. Mənə qəribə və hətta irgənən kimi baxdı və dedi ki, onların kəndində arvadının ayaqqabısının bağını bağlayan kişiləri daşqalaq edirlər. Belə məlumat məni çox sarsıtdı. Axı, başqa ölkələrdə ərin öz arvadının bağ bağlamasına pis baxmırlar və hətta rəğbət bəsləyirlər. Buna lap kişilərin qadının qabağında diş çökmək kimi qəbul edirdilər. Nəysə, amma buna baxmayaraq, mən indi də arvadım istəyəndə onun ayaqqabısının bağını bağlamaqdan həz alıram. Bağlamaqdan. Bəli, hörmətli nəşə, bu alqışlar bu cənab üçündür ki, o arvadına geri gələndə kömək eləməkdən belə deyə də vaz keçmir və ona kömək eləyir. Salam, uzun incə bir yoldayım mahnısına yeni bir nəfəs verdiyin üçün dərin minnətdarlığımı bildirirəm Sevda xanım sizə. Çox gözəl alınıb. Çox sağ olun. Al Capone yazıb bunu. Salam, Sevda xanım. Avropaya inteqrasiya üçün musiqi baxımından neynəməliyik və mütləq buna görə soyunmaq mı lazımdır? Eurovision yarışmasında münasibətiniz 79-68 yazıb və buyurun. Yəni, kimə maraqlı olacaq ki, Avropada qədər öz soyunanları var. Artıq Madonna, Madonna'dan qabaqdan. O qədər soyunanlar olub. O qədər soyunanlar olub ki, bundan artıq heç kimi təcrübə edilmək. Və yazıblar ki, iki gün qabaq, bundan qabaq, oxunmaq əvəzinə soyunmuşdular. Bundan münasibətiniz olmazdı ki, siz təmsil edəydiniz bizi. Mən bilirsiniz, kim necə geyinirsə, o onun öz şəxsi işidir və heç kim geyimindən mən durub burada heç nə danışmaq istəmirəm.
Sadəcə ifa bayramında öz fikrimi bildirə bilərəm. Onu da bildirdim ki, Məryəmin ifası çox xoşuma gəldi. Gözəl səsi, gözəl ifa tərzi var idi. Aydan isə soruşur ki, Tofiq Sevda xanımdan soruşa bilərsənmi, Səfurənin səsi xoşuna gəldi, yoxsa Məryəmin? Məncə Məryəmin səsi daha yaxşıdır. Mən deyirəm də, mənə ən çox xoşuma gələn Məryəm oldu. Bu qədər, bu Sevda xanımın cavabları idi. Hörmətli dinləyicilər, xatırladım ki, Sevda xanımın babası Əbülhəsən Əvləkbərzadə Azərbaycanın xalq yazıcısı olub. Sovet dövründə yazılan ilk Azərbaycan romanının müəllifidir. Düzdür, Sevda xanım? Düzdür. Atası Çingiz Ələkbərzadə isə məşhur jurnalist və yazıcı olub. Sevda xanım, atanız və babanıza görə hörmət eləyiblər sizə? Eləyiblər və eləyirlər də. Bəs nə vaxtsa atanız sizi tapışırmayıb arasa? Tapış qoy, tapış eləyib. Mən elə fikirləşirdim ki... Hər şeyin ötəsindən özünüz gələcəksiniz? Bilmirəm nə qədər düzgündür bu barədə mənə danışmaq. Olarmı efir vasitəsilə danışmaq yoxsa? Mən bilmirəm axı. Siz mən falsa deyirəm. Biz mən gələn saatda falan baxacaq. İnstagramda məsəl üçün, İnstagramda mən elə bilirdim ki, heç kim bilmir ki, mən Çingiz Ələkbərzadənin qızıyam. Sadəcə getdim, hamı kimi mən də insta daxil oldum. Amma sonra bir neçə il bundan qabaq öyrəndim ki, sən demə, mən insta daxil olmamışdan qabaq atam ora getmişdi. Gedib tapşırıb əsizdən qabaq. Mən başqa orada işləyən müəllimdən mən bunu bildim. Amma özü mənə bunu heç vaxt deməmişdi. Mən də gəldim evə böyük fəxrlə dedim ki, bugün mən 3-5 almışam və daxil olmuşam özüm. Bilmiyorum. Və məşhur belə deyək də, Paris Hilton, misal üçün Kseniya Sobchak. Belə şəxslər var ki, həqiqətən də valideynlərinin şotuna teyidi hesabına həqiqətən uğur qazanıb. Amma bir dənə institutda belə çıxır ki, sizə köməkləri deyib də, qalan vaxtlarda öz istedadınızı əslində köməkləri. Mənim atam istəmir ki, mən müğənnə olum və deyim ki, yəni atam bu yolda mənə belə kömək eləyib. Sadəcə onun ən böyük köməyi mənə olub ki, mənə icazə verib ki, mən səhnəyə gəldim. Çünki ümumiyyətcə icazə vermirdi və evdə bizdə çox sər söhbətlər olurdu buna görə. Anam xahiş edirdi atamla, bacım, mən nə qədər. Və axır-axırda yəni o razılaşdı ki, mən müğənnə olum. Amma belə tapışır, ümumiyyətcə bizdə belə bir... O yazıçıdır, mənim atam yazıçıdır. Yəni, əgər mən pis romanlar, nə bilim, şeirlər yazsaydım və atam bunu bəyənib çap elətdirsəydim, mən yazıçılar ittifaqının üzvü olsaydım, deyərdim ki, mən atama görə nəyəsə əldə eləmişəm. Amma mən müğənniyəm. Burada, yəni... Fərqli sahələrdir, yəni. Bəli, yazıcılıq və müğənniyyət. Fərqli. Bu sintezi eləyirsiniz, ha? Misal üçün, bizim milli və xarici musiqinin elementləri ilə. Atanız qulasıb mı belə şeylərə vaxt ilə? Qulasında nə reaksiya göstərirdi? Atam çox bəyəndi. Demirdi ki, bu nədir? Yox, atam əlbəttə ki, sözləri mən düzdür, hərdən olur. İndiyənə kimi ki, sözləri səhv oxuyuram. Nə var onu deyirəm, düz deyirəm. O vaxtlarda evdə məşq elirdim, sözləri düz oxumayanda gəlib qışqırdı. Ay qız, sən sözləri düz oxumadın, sən yazıçı nəvəsisən, sənə olmaz, sən bütün sözləri düz oxumalısın. Yəni, buna görə kritik elirdi. Sonra danışanda rus sözlərini istifadə elirdim. Oy, ona necə əsəb gətirirdi ki, mən, Əbülhəsən Əlikbərzadənin nəvəsi, mən danışanda niyə görə rus sözlərindən istifadə? Amma mən rus məktəbində oxumuşam, bu da ki, anamla müqayiş Anam istəyirdi ki, mən rus bölməsində oxuyum, atam istəmirdi. Anam qalib gəldi, apardı, mən oxuyum. Evdə ananız demək qalib gəldi, atanız da sizinlə bağlı, hə? Ona əsəb gətirdi ki, mən danışanda və deyirdi ki, artıq müğənnə olandı ki, sən sabah danışanda rus sözlərindən istifadə eləyəndə bu yaxşı deyil. Yəni, bax, bu şeylər ona əsəb gətirdi və öz fikrini bildirirdi. Amma belə, çünki... Yəni, deyimdik, belə çox da tərifləyirdi məni. Sadəcə bir dəfə gördüm ki, otaqda o bilmirdi ki, mən onu görəm. Gördüm, Dəli Ceyrana qulaq asır. Özü də ki, elə böyük həzlə dinləyirdi. Onda mən rastda oxurdum. Və gördüm ki, atamın gözləri yaşarıb hətta o dərəcədə bəyəndi. Amma üzümə demirdi ki, səndən yoxdur, sən əlvasın. Bu sözləri demirdi mənə. Belə örmətli nəcər, az sonra isə biz növbəti müsabiqəmizi həyata keçəcək Sevda xanımdan. Bu son müsabiqəmiz olacaq. Hələ isə qısa bir anons. Salam, axşamınız xeyir olsun. İsti-istinin xüsusi buraxılışı efirdədir. Studiyada sizinlə yenidən Məmməd Anət və hal-hazırda bizimlə telefon bağlantısında əməkdaşımız Cavidtir. Salam, hər vaxtınız xeyir Cavid. Buyurun, efirdəsiniz. Nələr baş verir? Hamısını bizə diktə edin. Salam, Ədənat, biz avalarında məşhur baxıcı Tofiq Əsənsoyun evinin qabağındayıq. Burada insan əlindən tərpənmək olmur, hamı quru Tofiqin üzrünə düşmək istəyir. Biz çalışacaq ki, quru Tofiqlə müsahibə edək. Lakin alınmayacağı haqqında heç nə deyə bilmərik. Aha, bizə işarə edirlər ki, keçmək olar.
Salam quru Tofiq, baxıcılıq vergisi sizə nə vaxtdan verilib? Əvvəla salam əleykim. Bu vergi mənə universitet vaxtları verilib. Allah rəhmət eləsin Firidun müəllim. Ölməmişdən qabaq məni çağırdı, dedi ki, oğul, götür bu cinayət məcəlləsini. Sən bununla çörək tapasın. Mən də elə günü bu gün onun sənətini davam elətdirirəm. Quru Tofiq, mənim falıma baxa bilərsiniz? Yox, mən bunu bütün istəyənlər üçün həftə içi gecə saat 11-12 arası mövzu müzakirəsi vaxt edəcəm. Öz şəxsi seansımda. Hörmətli dinləyicilər, gələn saatda bu baş verəcək. O ki, qaldı bu saatda biz müğənni Sevda Ələkbərzadə ilə Sovet dövründə çox populyar olan bir oyunu oynayacağıq. Söhbət sınıq telefon oyununa gəlir. Sevda xanım, xatırlayırsınız oyunu? Bəli, bəli, uşaqlıqda çox oynayırdım. Gəlin onda başlayaq oynamağa. Demək, kağızdakı bütün suallara cavab verərək qatalı bizə ötürəcəksiniz. Kim, nə yazırsınız ora? Kimsə adını yazmalıdır. Hə, yazın da, adını deyin. Demək olar, deyin. Bəli, bəli. Yazım o adın. Yazın da, yazın, deyin. Obama. Obama, Barack Obama. Da. Buyurun, mən yazdım. Prodüserim də yazıb. Siz də yazdınız. Çox gözəl. İkinci sual, nə vaxt? Nə vaxt? Sevdə xanım, nə vaxtın yanında yazdın, nə oraya yazmayın. Nə vaxtın yanında, eyb yox, verin mənə, verin mənə. Hə. Nə yazdınız, demədiniz, nə yazdınız orada? Yeni ildə 31 dekabr. Yeni dekabr olsun. Yaxşı, verin, verin. Harda yazın da, xahiş edirəm. Harda yazın, başqa yerə yazmayın. Harda? Deyim harda. Yo, deməyin. Gözləyək. Əlbəttə deyin. Cudur düzün. Oo, bir sələrə bax, heç o arşına verir. Barack Obama cudur düzün. Oylar qarabı. Okey, okey. O biri verək, qaytaraq birimizə. Nə edib? Növbəti sual. Nə edib? Nə edib? Yəsək kabab edib. Qatdalıyın. Ötürək birbirimizə növbəti sualı isə kim görübdür? Kim görüb Sevda xan? Kim görüb Sevda xanım? Nə oldu? Elə bir şey getdiniz ki, bir nəvə versə deyim də. Elə bir ki, böyük bir maraqlı açılmaz hipoteza üzərində lazım istəyir Sevda xanım. İlhamə qıbında. Ooo, Göygöl mahnısının ilk ifaçısı. Hə, verin mənə. Axırıncı sual və bundan nə alındı? Nə alındı? Gözəl. Hə, Sevda xanım. Gözəllik alındı. Çox sağ olun. İndi açıram mən bütün vərəqləri və oxuyuram, hörmətli dinləyicilər. Beləliklə, birinci vərəqdə belə yazdım. Alim Qasımov dekabrın 31-i yeni il gecəsində Sevda xanımın solo konsertində xumarlanıb. Bunu kim görüb? İlhamə Quliyeva və bundan nə alındı? Həftə becər. İkinci vərəq. Barack Obama. Bugün podvalda qəşək kabab yeyib. Bunu görüb Zəlimxan Yaqub bundan alındı, dava dalar. Mən heç gözləməzdim Zəlimxan Yaqubdan ki, Barack Obamaya belə hörmətsiz eləyir. Sən niyə podvalda kabab yeyirsən? Gəlsin də. Gələrdə restorana səni qonaq verər. Kim? Elmira Ələkbərzadə. 21 martda Novruz bayramında Cıdır düzündə Lolonu oxuyub. Bunu kim görüb? Tofiq Həsənsoy. Bundan nə alındı? Gözəllik. Super. Axıncı versiyası da həqiqətən də çox belə mənim ürəyimcə oldu. Təşəkkürlər. İnşallah. Bəlkə də 21 martda Cıdır düzündə Elmira xanım Lolonu oxuyar. Sevda xanım əvəzində. Oxusa da doğrudan gözəllik olar. Xətinizə dəyməz, yəni bacınız sizin mahnınızı oxusun. Xoş olar mənim. Eləmi. Təşəkkürəm Sevda xanım. Bugün gəldi bizim studiyamıza, bizim qonağımız olduğunuz üçün və maraqlı həm söhbət olduğunuz üçün. Çox sağ olun, sizlərə də təşəkkürlər bu maraqlı veriliş üçün və həmişə olduğu kimi sizlərə uğurlar arzulayıram. Sağ olun. Uğurlar. Çox sağ olun. Minnətdaram.